Qubada güclü küləyin təsirindən aşan iri gövdəli çinar ağacı elektrik rabitə və qaz xətlərinə ziyan vurub. Hadisə rayonun Aleksiyevka kəndində Quba-Xaçmaz yolunun kənarında qeydə alınıb. Nəticədə 3 elektrik dirəyi aşıb, 2 kəndə enerjinin verilməsi dayandırılıb. Eyni zamanda nəqliyyat vasitələrinin hərəkətində müvəqqəti məhdudiyyət yaranıb. Arayeva Köpsər. Köpsər ana. Bax, necə oldu hadisə? Necə oldu? Həmişə qorxurdu bu ağacı yıxılmağına. Bir dəfə dedi, o dedi ki, fevqladə edir. Biz də daha demədik. Ondan sonra bir də gördük, bir lomb səs çıxdı. Daha məndə nə ev qaldı, nə təndirxana qaldı, nə tövlə qaldı, nə qaz qaldı, nə işıq qaldı. Hamısının üstü düşübdü. Telefon cəyin üstünə, hər şey üstü düşübdü. Heç nə qalmayıb məndə. Tövləm yerinə bir, evim yerinə bir. Aşan çınar ağacı Aleksiyevka kənd sakini Zəfər Qarayeva məxsus yardımcı tikililəri də yararsız hala salıb. Əlaqədar dövlət qurumlarının əməkdaşları hadisə yerinə cəlb olunub, fəsadlarının aradan qaldırılması istiqamətində iş aparılır. Mirqəmər Mənsimova, Emin Kərimov, Səs TV, Quba.